Yəni belə şərt olaraq demək olar ki, inqilaba qədərki dövrü bütöv əhatə eləyir. Mənə elə gəlir ki, vaxtilə mən özüm də dərslik yazanda onlardan istifadə eləmişəm. Amma bu iki cildlik bütövlükdə Azərbaycan uşaq ədəbiyyatı 19-cu əsr və 20-ci əsrin əvvəlini tam əhatə eləyir. Bizim özümüzə, oxucularımıza çox az, heç bəlli olmayan və yaxud çox az məlum olan yazıçıların, şairlərin də əsərləri bu müntəxəbatda özünə yer tapıbdır. Bax, bu mənada çox dəyərlidir. Çox böyük zəhmət bahasına, bütün arxivlərdən, əl yazmalardan bu bizim qüdrətli sənətkarlarımızın, müqtədir sənətkarlarımızın şeirləri, hekayələri toplanıb, kiçik həcmli piyesləri bu iki cilddə çap olunub. Bu, bugünkü nəsil üçün ibrətamiz bir qaynaqdır, bir mənbədir ki, uşaqlar bu əsərlərdən istər ali məktəblərdə, istər pedaqoji texnikumlarda, istər hətta məktəbə qədər o uşaqlara o məktəbdə bunlardan geniş şəkildə istifadə olunacaqdır. Əlbəttə, dərsliyin öz yeri var, müntəxəbatın da öz yeri var. Bu mənada həmin iki cildlik kitablar çox lazımlıdır və dəyərlidir. Bərzi müəllim, ədəbiyyat, ədəb, mərifət deməli, ərəb dilindən götürülüb ədəb, mərifət deməkdir. Yəni, bu əslində insanlara ədəb, mərifət, yəni pedagogikanı öyrədən bir sənət sahəsidir. Bəlkə belə düşünmək doğrudurmu? Tamamilə Zahid müəllim, doğrudur. Çünki söhbət əgər uşaqlardan gedirsə, uşaqlar üçün yazılmış əsərlərin, ədəbiyyatın, mətnlərin əsasən iki əhəmiyyəti var. Təlim əhəmiyyəti və tərbiyə əhəmiyyəti. Və bütün dövrlərdə, bütün zamanda uşağa verilən təlimlə paralel olaraq eyni zamanda o tərbiyə olunur. Yəni, mətnin tutaq ki, mahiyyətindən asılı olmayaraq ustad müəllim, pedaqoji işi yaxşı bilən müəllim həmin mətnin imkanları daxilində uşağın tərbiyəsini də təşkil edib və onu yetkin bir gələcəyin vətəndaşı həyata hazırlayıb. Uşaq ədəbiyyatı mərkəzlərindən bəhrələnmiş və gözəl bir mənbə yaratmış Profesor Xeyroğlu Məmmədova da pedaqoji elmlər doktoru Ağa Hüseyn Həsənova mən söhbətimin əvvəlində dərin minnətdarlığımı bildirirəm. O mənada dərin minnətdarlığımı bildirirəm ki, ayrı-ayrı nəşri mənbələrdə, jurnallarda, qəzetlərdə olan çox qiymətli mətnləri, uşaq hekayələrini, uşaqların bugünkü tərbiyəsində müstəsna rola malik olan mətnləri cəm eləyib, iki cildlik gözəl bir demək, məcmuəyə uşaq ədəbiyyatı müntəxəbatı tərtib ediblər. Mən inanıram ki, müəlliflər bu işi gələcəkdə davam etdirəcəklər və bu lazımlı tədqiqat işidir və bizim balalarımızın tərbiyəsində böyük rola malik olan bir məcmuədir. Yəni, dərslikdir, belə deyək. Uşaq ədəbiyyatının Azərbaycan pedaqoji fikir tarixində, Azərbaycan ədəbiyyat tarixində nəzərə çarpacaq inkişafı, demək, belə deyək ki, 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində daha qabaq nəzərə çarpır. Bu, əsasən Azərbaycanda həmin dövrdən başlayaraq ibtidai məktəblərinin sayının artması, Azərbaycanda ibtidai təlimin marağın artması ilə əlaqədar idi. İkinci bir tərəfdən də artıq Azərbaycanlı balaları Qori seminariyasında təhsil alaraq ibtidai sinif müəllimi kimi Azərbaycanın müxtəlif yerlərində fəaliyyət göstərirdilər və o fəaliyyətlərin tərkib hissəsində onların bir əsas fəaliyyətinin tərkib hissələrindən biri də o vaxt dərsliklər yox idi. Tədris planlarını, proqramları, dərslikləri onlar özləri tərtib edirdilər, özləri mətn hazırlayırdılar və təlim mətnləri ilə bağlı, sinifdə uşaqlara öyrətdiyi qiraət oxu materialları ilə bağlı, onlar eyni zamanda sinifdən xaric, məktəbdən kənar qiraət materiallarının əsasını qoyurdular və biz də gələcəkdə buna uşaq ədəbiyyatı deyirdik. Məsələn, 19-cu əsrin axırlarında mən qeyd edə bilərəm Sultan Məziz Qərzadə, Mahmud Bəyovun bu istiqamətdə çox böyük fəaliyyətləri oldu. Düzdür, o vaxtda belə bir şey görmək mümkün deyil idi. Mən bir konkret bir fakt demək istəyirəm. Bu, ən əsas məsələ demək, burada diqqəti cəlb edən məqam bundan ibarət idi ki, bu böyük şəxsiyyətlər uşaq ədəbiyyatı tərtib eləyərkən, uşaq ədəbi mənbələrini yaradarkən birinci növbədə milli kaloritə, milli dəyərlərimizə, milli adət-ənənələrimizə üstünlük verirdilər. O vaxt müəllimlərin birinci qurultayında, demək 1906-cı ilin avqustunda olmuşdu. Orada qurultayın həll elədiyi ən mühüm məsələlərdən biri də uşaq ədəbiyyatının yaradılması idi. Sinifdən xaric, məktəbdən kənar uşaq ədəbiyyatının yaradılması belə bir gözəl bir orada formulировka olunmuşdu ki, uşağın təkcə təlim marağını yox, onun bir milli ruhda böyüməsi, gələcəyin Azərbaycanlı kisim yetişməsində böyük rol oynayır. Və bizim o mərhum xeyriyyəçi Zeynalabdin Tağıyev bu qurultaya himayədarlıq edirdi və həm də qurultayın fəxri sədri idi. Ancaq rəsmi sədr Həsən bəy Zərdabi idi, katib Fərhad Ağazadə idi. Demək, qurultaydan az sonra, 1906-cı ilin sentyabrında
Azərbaycanda ilk pedaqoji jurnal, mən hətta ona pedaqoji, bəlkə də o uşaq ədəbiyyatı nümunəsi idi. Rəhbər jurnalı nəşr olunmağa başlayıb. Və Rəhbər jurnalının birinci səhifəsində gedən bizim böyük şəxsiyyət, 3 böyük dahinin durnalar şeiridir. Qasım bəy Zakirin, demək ki, Molla Vəli Vidadinin və bir də Molla Pənah Vaqifin. Bu şeirlə o müəlliflər həm bizim dilin gözəlliyini, axarlılığını, lirikliyini, eyni zamanda uşaqlar tərəfindən onun asan mənimsənilməsini uşaqlara, körpələrə çatdırmaq istəyirlər. Bundan sonra Qənizadə məsələn dəfələrlə uşaq jurnalları nəşr etdirmək, Çıraq, Nübar, Sovqat, müxtəlif dövrlərdə uşaqlar üçün yazılmış bu jurnallar düzdür. İşıq üzü gördü, sonralar artıq senzur onun sonraki fəaliyyətində şərait yaratmadı, imkan yaratmadı. Və artıq biz biraz da qabağa getsək artıq cəsarətli uşaq ədəbiyyatı müəlliflərini görürük. Süleyman Sani Axundovun məsələn Qorxulu nağılları, Dəbistan və Rəhbər jurnallarındakı uşaq yazıları. Və artıq bu mənbələr birbaşa təlimə nüfuz edirdi. Məktəbdə artıq uşaqlar uşaq ədəbiyyatı vasitəsilə təlim materiallarına maraq göstərirdilər. Bu antologiyanın bir əhəmiyyəti ondan ibarət oldu ki, bizim tarixdə o tarixin qaranlıq qatlarında qalan bir sıra həqiqətləri bizə izah elədi. Və mən sizə deyim ki, Rafi müəllim, mən istəyirəm sizə müraciət eləyəm. Rafi müəllim Göyərçin jurnalının baş redaktorudur. Demək, uşaq ədəbiyyatı ilə bağlı bir neçə kitabın müəllifidir. Eyni zamanda Uşaq Ədəbiyyatı adlı bax belə bir gözəl monoqrafiyası var. Və Rafi müəllim indi mən belə bir fikir söyləmək istəyirəm ki, baxmayaraq ki, bizim dövlətimiz sizin jurnala xüsusi qayğı göstərir, yəni o qayğıya əhatə olunan jurnallardan, mətbuat orqanlarından biri də Göyərçin jurnalıdır. Amma mən bilirəm ki, siz bunun nəşrində, sonra öz kitablarınızın çapında nə qədər əziyyət çəkirsiniz. Yəni, əslində siz özünüzdə, bax, bu tarixə düşən insanlar ki var, elə gələcək tarixçilər də, yəqin ki, ədəbiyyat tarixçiləri elə yazacaqlar ki, Rafiq Yusufoğlu da belə çətinliklə bir Göyərçin adında jurnal çap edirdi. Sözünü mən sizə verirəm, buyurun. Zahid müəllim, çox sağ olun. Necə ki, həyat var, həyati proses gedir, uşaq var. Necə ki, uşaq var, uşaq ədəbiyyatı lazımdır. Bayaqdan mənim həmkarlarım daha çox uşaq ədəbiyyatının tarixi ilə bağlı danışdılar. Bu da səbəbsiz deyildi. 19-cu əsrdən başladılar. Hətta qeyd elədilər ki, daha qədim dövrdə də tərbiyə məsələləri olubdur. Amma bizim problemimiz, sizin danışınızdan mən gördüm ki, əvvəldə biz tarixi bilməliyik. Əgər problemimiz oxucu problemidirsə, əgər o keçmiş dövrdə deyilən dərs üsulu ilə indi sinifdə dərs demək çətin olduğu kimi, mən belə hesab edirəm ki, həmin dövrün ədəbiyyatı ilə, ədəbiyyat tarixi kimi çox vacibdir, çox lazımlıdır. Oxucu problemindən danışırıqsa, həmin dövrün ədəbiyyatı ilə müasir uşağı təkcə həmin dövrün ədəbiyyatı ilə tərbiyə eləmək mənə elə gəlir ki, çox çətindir, çox çətindir. Bir var, tutaq ki, 19-cu əsrin əvvəlləri, maarifçilərin yaranması, bir də var ki, müasir uşaq. Moskvada 3 ümumi ittifaq seminarında iştirak edilmişəm. Müasir, demək, Sovet dövrü yazıçılarının əksəriyyəti ilə sizinlə olan kimi mən də tanış olmuşam. İndi də o jurnalda işlədiyimə görə, demək, bütün Rusiyada çap olunan uşaq jurnallarını alırıq. Və onların jurnalları ilə bizim jurnalları müqayisə eləyəndə, tutaq ki, mən deməzdim ki, bizim jurnallar onlardan geri qalır. İstər bədii tərtibat sahəsində, istər o biri sahədə. Amma o ki, qaldı ən əsas problem, o oxucu problemi ki var, tərbiyə eləyə bilmək problemi, bunda çox böyük çətinliklər meydana gəlir. Biz əgər əsər yazırıqsa, əgər uşaq onu oxumursa, uşaq onunla maraqlanmırsa, deməli bizim işimizdə nəsə bir zəif cəhət var. Bax, kim oxuyur bizim jurnalı? Hamı deyir ki, əla jurnaldır, əla jurnaldır, əla jurnaldır. Amma görək bu əla jurnalla bütün respublika uşaqlarının tərbiyəsi ilə məşğul olmaq mümkündürmü? Çünki çətin bir zamandır, çətin bir dövrdür. Mən deməzdim ki, bizim zəif uşaq ədəbiyyatımız var. Mən uşaq ədəbiyyatı tarixini demirəm. Tədqiqatçılarımız onu danışdı. Mən müasir uşaq ədəbiyyatından söhbət edirəm. Sovet dövründə. Bizim 45 yaşı olan Göyərçin jurnalının tirajı 270 min idi.